izləyicilərimiz, mən bu günlər sizə qlobal problemə toxunmaq istəyirəm. Mövzu ondan ibarətdir ki, bəzən ingilis dilini öyrənməyə gələn tələbələrimiz adətən ismi feildən və yaxud da sifətdən ayıra bilmir. Ən çox da bu rast gəlir abituriyentlər arasında, 9-11-ci siniflər arasında. Onlar ismi sifətdən ayıra bilmir. Çünki həmin tələbələrimizin əgər həmin tələbəmiz bizim Azərbaycan bölməsində oxuyursa, Azərbaycan dilində bir problemi var, yəni Azərbaycan qrammatikasını tam mənimsəməyib, ya yaxud da rus bölməsi olsa, rus dilinin qrammatikasını mənimsəmədiyi üçün o ingilis dilində ismi və yaxud da sifəti isimdən ayıra bilmir. Misal üçün, testlərdə verilir ki, find the line of nouns. O nounsları isimlər tapa bilmir. Çünki o məndən dəfələrlə soruşur ki, müəllimə big nounsdur ya adjektivdir. Mən demək istəyirəm ki, big adjektivdir. Əgər hər bir hansı bir tələbəmiz, yəni bizim uşaqlarımız, tələbələrimiz öz ana dillərində, yəni ki, rus sektorusa rus dilində, Azərbaycan bölməsi Azərbaycan dilində, əgər ismi və yaxud da nitq hissələrini daha çox yaxşı mənimsələr, mən sizə inandırım ki, ingilis dilində testlərdə çox az bir səhvləri ola bilər. Yəni buna gəlin diqqət edək və hal-hazırda uşaqlarımızın dərs dəstərindən çox maraqlanaq ki, onların hansı bir problemlərlə üzləşmədiyi üçün ingilis dilini daha çox yaxşı öyrənməsi üçün həmin problemləri aradan götürək.